Sabah Şuşaya növbəti köç baş tutacaq. Əməkdaşlarımız sabahı səbirsizliklə gözləyən ailələrdən birinə qonaq olublar və ailə uzun illərdə həsrətində olduqları doğma torpaqlarına qovuşacaqları günün sevincini, həyəcanını bizimlə bölüşüb. Sönmüş işığımı yandıracağım. Gözümüz aydın olsun. Gözümüz aydın olsun. Rəcəbovlar ailəsi bugün həyəcanlı və sevinclidirlər. Çünki illərdir həsrətini çəkdikləri doğma yurda qayıdırlar. Xoş günlər, xoşbəxt günlər çəkəsiniz ay qızım. Allah bütün cavanları orada toy qismət eləsin. Mənim də bir övladım var, onun da toyunu orada eləyim. Şükür bu günlərimizə, ay qızım, şükür. İllərdir gözləyirik ki, qaydacıyıq. Yuxularım çin çıxdı, deyirdim, mənə inanmırdılar. Deyirdim, yuxularda görürəm, gedib işıq yandırıram. Həqiqətən bugün gedib mən işığımı yandıracağım. Sönmüş işığımı yandıracağım. Gəldim qonşuma kömək eləməyə. Kədərlənirəm, sevinirəm. Kədərlənirəm ona görə ki, yaxşı qonşuluğumdan uzaqlaşır. Sevinirəm ki, o Şuşaya gedir, torpağımıza gedir. İndi köç həyəcanını yaşayan bu ailə sabah təqribən bu saatlarda Şuşada olacaqlar. Ailəmlə bir yerdə qayıdacağım. Öz toyum orada qismət olmadı. 28 yaşında mən çıxdım Şuşadan. İnşallah indi oğlumun toyuna arzum budur ki, oğlumun toyunu Şuşada eləyəm. Şəhidlərimizə minnətdarıq, qazilərimizə minnətdarıq. Onlara minnətdarıq ki, onlar bizi bugün öz yurdumuza qaytarır. Xocalıya da növbəti günlərdə köç başlayır. Bu barədə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən məlumat verilib. Bildirilib ki, işğaldan azad edilmiş ərazilərdə geniş miqyaslı bərpa quruculuq işləri aparılır. İlk növbədə müasir infrastruktur formalaşdırılır, dayanıqlı məskunlaşma və iqtisadi reinteqrasiya üçün zəruri şərait yaradılır. Böyük qaydışa dair birinci dövlət proqramının icrası çərçivəsində Xocalı şəhəri yenidən salınır və yaxın günlərdə şəhərdə bərpa edilən və yenidən tikilən fərdi yaşayış evlərinə 50 ailənin köçürülməsi planlaşdırılır.